Nə üçün? Mən onu İranda yığdırdım ki, bilə təzə pul qoymuşam üstünə, elə 800 min qoydum üstünə onu. Nə olur? Adam dünən var havada başımı oynaşdı, mən keçmirdə stiklənizi, trajeniya var burada. 9-a keçmir? Haa. Haa, 9-dan elə bir promo oyuncu atıram onu. Haa, 10-da 11-də ilişir. 10-11 ilişir atıram. Afas, elə qış, buludların arasında manövr edirəm, manövr edirəm. Sən bilirsən, mən sürürəm bu. Bir də söz soruşum, bu da harada icra bu, vinil məsələsi nədir mətcürdür? Sənki çox xoşuma gəldi yəni. Yox, onu burada uşaqlar tuning elədilər mənim üçün. Heç tək pasportuna yazdırmamışam, onun vinili. Çalış, ilişməsinlər sənə. Tıxara gətir onu, sal mənim ayrı dronma, onun tək pasportunda yazdırım.